Səbəbi bilinməyən ağrılar. Yorğunluq, halsızlıq bu problemin əlamətidirmi? Düzgün diaqnoz uğurlu müalicə deməkdir. Milan Hospitalda hansı müasir tibbi avadanlıqlarla uğurlu müalicəyə nail olunur? Uğursuzluqlar, çoxlu depressiyalar üstünü təşkil edir. Bunlardan xilas olmaq üçün, sağlam olmaq üçün sizi robot test aparatında müayinə olmağa dəvət edirəm. Sağlamlıq olmadan xoşbəxtliyi təsəvvür belə etmək olmaz. Sağlam yaşamaq üçün yaşamaq gözəldir də gözləyəcəyik.